Salam Zahir Bey, mən ailəliyəm. Hal-hazırda həmən o insandan bir uşağım da var. O insan yanındadır hal-hazırda? Xeyr, yanımda deyil. O hardadır bəs? Ev tutub gedib. Rəsmi həyat yoldaşındır o sənə? Bəli. Nigahınız var? Bəli. Hər şey var. Neçə müddətdir yoxdur? İstəmir bizi. Mənim qızıma görə məni istəmir. Pakistanlıydı o? Bəli. Sizə Asadxan. Ev tutdu sizə getdi. Amma Azərbaycandadır. Bəli. Mənə kim eləyim, mən oyla boşanmaq istəyirəm. Mən aləmi tapmaq istəyirəm, görüm anam, atam kimdir mənim? Mən niyə bu hala düşmüşəm? Biraz keçmişə qayıdaq və mən istəyirəm ki, sən o keçmişində olan xatırladığın bəzi məqamları biz danışaq sənlə. Ümumiyyətlə, harada doğulduğunu söylüyürlər sənə? Doğum haqqında şəhadətnamən var mı sənə? Bəli, hər şeyim var mənim. Mən əvvəl Moskvada doğulmuşam. Mənim nənəm müdiriyyətim elə deyib. Deyin, nənəm ziyan gətirib atıb mədəsə bağırsaq sanatoriyasına. Oradan mən mədə bağırsaq sanatoriyasına 6 yaş olub. Oradan da atıblar məni 11 nömrəli internat məktəbinə. Ondan sonra da olanlar olub. Nənən Lahıçdandı? İvanovka Lahıç kəndindəndir. Lahıcı İsmaillığın İvanovka kəndindən? Bəli. İvanovkadan. Orada heç olmuşsan sən? Mən gedmişəm, bir-iki dəfə soruşub zad eləmişəm. Tanımırlar? Xeyr. Dili gəlmə ola bilər, amma belə yoxdur. Bəs ananla bağlı nə deyiblər? Bizi elə bir övladlıq anam var, Mərifət İbrahimova. Bizi övladlıq götürübdü neçə bir insanları. Yəni mənim qardaşımın da, bacımın da ögey nömrələri var da. Bizdən məcburi ərzə yazıbdı. Asan, nədə ona da, Natarusda. Evimizi əlimdən alıbdı. Sizin eviniz var idi? Hökumət vermişdi bizə. İndi mən gedirəm, dövlət deyir ki, sizə hazır-hazırda ev verilib də, onu da alıblar əlindən. Gedib Türkiyədə, o boyda bacılı 11 dənə uşağı götürüb. Necə? 11 dənə uşaq götürüb o insan. Mərifət. Gülmira, İbrahimova Gülmira, Mərifət onun içindədir. Deməli, hamısını internatdan götürmüşdür? Bəli, bəli, internatdan. Heç biri doğma deyil. Heç biri. 11 uşağı hara yığmışdı o? Yəni, evi aparmırdı, eləcə orada qalırdıq internatda. Amma rəsmən götürürdü sizi? Bir dənə sənətlərlə də, elə bir mənim anam Aganoviç Lenadır, atam Aganoviç Igırdı. Amma mən indi olmuşam İbrahimov Mərifət, İbrahimov Qabil. Amma bizə baxmayıblar. Siz uşaq evində qalırdınız, yoxsa bəli, o qadının yanında qalırdınız? Xeyr, uşaq evində elə. Hansı uşaq evidir bu? 11 nömrəli intina məktəbi, əqli cəhətdən. Oradan götürürdü hamısı? Bəli, birgəhtdən. Sizi Türkiyəyə o aparmışdı? Yox. Kim aparmışdı? Məni Arif aparmışdı, tutublar indi onu. Hamınızı, neçə nəfər aparmışdı oraya? 6 nəfəri. Bacı qardaşların idi, yoxsa? Yox, yox, ayrı-ayrı insanlar idi. Sən Qızıldaşda yaşayırdın? Bəli, yaşamasaydım ondan yaxşı idi. Niyə? Nə gəldisə Qızıldaşdan gəldi. Yəni, ana yox, ata yox, baxan yox, başımıza böyük yox. Aldandıq getdik Zahir müəllim, aldandıq. O taliyyədə başımıza əymək. Nə qədər qaldın Türkiyədə? Bir ay 25 gün. Bir ay 25 gün neçə dənə yüzlər gördüm. Deyiləsə bir şey deyil yəni. Hal-hazırda özümə baxan yoxdur. Evdə bir tikə çörək tapa bilmirəm, yalvarıram Asada. İşə gedirəm deyirsə insan alverin qurbanısa, daş deyir.
Mən sizdən böyük bir xahişim var ki, mənim anam atam tapılsın. O mənə çəkdiklərimi onun üzünə vurum. Doğmasaydın ondan yaxşı idi. Mən belə deyəcəm, bağışlamayacağım. Sözün açığı şokdayam və baxıram ki, hamımız belə mən dəhşət içərisindəyəm. Sizin üç uşağınız üçü də bir insanla dünyaya gəlib, yoxsa hər biri başqa-başqa? Xeyr, ikisi birindəndir, birindəndir, Asad xanlandır. O birincinin valideynləri, atası kimdir, bəs hardadır? Bir oğlan, bir qız, eyni atadandır. O kişi hardadır? O rəhmətə gedib, İbrahimov sabuğu, yetim idi o da. O da yetim idi, bəli. İkiniz bir evlənmişdiniz orada, ailə qurmuşdunuz? Biz ailə qurmamışdıq, belə yaşayırdıq, burası məcburi. Yəni bu hadisələrə görə məcburi idi. Dolanmaq olmurdu o Qızıldaşda. Hərəsi öz başına idi. Çörək tapmalı idi, məcbur idin. Kafedə işləyirdi ikimizi. Necə bir talə yaşadın o Qızıldaşda? Uşaq evindən çıxıb Qızıldaşa gedənlərin hamısının aqibəti bilirəm ki, eynidir. Çox pis. Məcbursa birinci günü gələndə yaxşı qarşıladılar, belə otaq sad verdilər. İkinci günü ucu öz başına, hər şey öz başınalıq. Üstündə valideyn yox, müəllimən yox, sadın yox. Kim, bilmirsən kimə müəllimə deyəsən. Sabah gedirsən işləməyə, bir dənə çörəyə görə gedməlisən işləməyə. Qarnını doydurmalısan ya, yox. Ucu məcburan eləncindədir, bütün oradakı insanlar elə. İşləməyə gedirdinizmi? Nə üçün? Mən kariyerdə işləmişəm, dağın başında. Daşxanada. Daşxanada işləmişəm. Orada kafedə həm yemək pişirmişəm, həm də qab yumuşam. Təmizliyi saat, hamısı mənim əlimdən gəlir. Yəni eləmişəm onları. Sabuhi ilə orada tanış olmuş. Bəli, bəli. Sevdin onu? Hələ də sevirəm. Hələ də. Niyə çox peşmanam. Niyə sevirsən onu bu qədər? Axı o ölübdür. On elədi, mən anam eləməyib, Asad eləməyib. On elədi, mən başqaları eləməyib. Səbuhi necə dünyasını dəyişdiniz? Mənə gedirəm Mədinə, deyirəm hara, deyir, kariyerə gedirəm. Adəm onda balacaydı, hələ detdoma qoymamışdıq Adəmi. Onu da məcburən uşaq edin. Məcburən qoymuşam Zahir bəy. Hələ bunu da istəyirlər detdoma qoymağa. Əlimdə bir dənə böyük qızım qalıb. Onu da detdoma istəyirlər, ona görə boşanıram. Mənə dedi gedirəm, uşaqlara yaxşı bax. Dedim, Səbuy, axşam gələrsən də, dedi, gecəsi mənim atı, dedi. Bəs axşam birdən gəlməsəm, səhər gələrəm. Dedim, Səbuy, getmə də, nə olar? Ürəyimə nəsə batıbdır, getmə, səhər gedərsən. Deyiyor, mədə nə işləməliydi, nəsə pul qazanmalıyıq, işıq pulu gəlb elə. Dedim, hə, yaxşı, get. Amma ürəyimcə getmə də, mənim, ürəyimcə getmə səhər deyirəm. Heç, biz iki saat olmadı Zahir müəllim, mənə zəng gəldi. Şoka düşən o şoka düşdüm. İki gün olmadım, ondan sonra ıqdıra getdim. Nə zəng gəldi? Vəfat eləmək zəngi gəldi. Nə zəngi gəldi? Necə vəfat elədi? Kombayn daş taşıyırdılar bunlar. Daşı götürüb o tərəfə qoyurdu. Dinən, heç meydi tapılıb ki? Tapılmıyor. Sənə kim zəng vurdu? O da Ennur müəllim. Nə dedi? Dedi, yoldaşın Əhmədə gedibdir. Gələ bilərsən, mən də yerini dedim. Din haradı, mən ora gəlim. Heç nə. Gəldi, ancaq qan gördük. Özü yox idi? Əzilmiş halda idi də yəni. Daşın altında qalmışdı. Yəkə kərpiç daşlar yoxdu, belə pulon. Ha. Onunla. Bəs onu qaldırıb çıxartmadılar altına? Zahir müəllim orada neşir qalmamışdı. Nəşir deyən bir şey yox idi. Sən dəqiq gördün onun öldüyünü? Bizi iki gün apardılar ora. Mən özümə gələ bilmirdim, baxmadım birinci günü. İkinci gün getdilər, Dilə xanım buradır. Dedim, yox, yox. Heç olmasa ayaqqabısı, baltarı. Bir dənə asılmış qutqası ilə beləncinə corablar, ayaqqabıları verdilər bizə. Ondan sonra gördüm. Bəs nə geyimində olub o? O usta var idi, keçmişin usta şeyləri, şalvarları yoxdur, qədimi.
onlardan dikildi biz. Mən yok, özüm tərəf... orada insan ölmüşdü. Və o insan olduğuna görə də orada o daşlar qaldırılmalı və onun ən azı hər hansı bir parçası oradan çıxarılmalıydı. Bax, orada insan ölmüşdü. Bizim orada mənim sinif yoldaşım belə ölmüşdü. Elə-elə gizlətdilər, Lena. Ya, elə şey yoxdur orada, yəni bir dənə mən gəldim, gördüm sonra. O necə daşlar idi onun üstünə gəlib tökülən daşlar? Yekə kubik, ax, balon. Onu qaldırmaq mümkün deyil idi kranla. Yoxsa qaldırmadılar? Qaldırmayıblar yəqin ki.